Qazaqda uğurlu faktı qeydə alınıb. Hadisə gecə saatlarında Qazaq şəhərində İskəndər Xəlilov məxsus qapı pəncərə səkində baş verib. Buradır, lancırı, pərdir, kapıdan yer. Lancırı, tüm doğrudan, oradan götürüb belə çıxıb. O qapıdan çıxıb. Ürmağa görüb buradan da götürüb. Altı ilə. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən Qazax rayon sakini 34 yaşlı Samir Eyyubov saxlanılıb. O etiraf törətdiyi cinayəti etiraf etmişdir və maddi sübut olan 3620 manat onun yaşadığı evdən götürülmüşdür. O bağçı ilə qırıb, düymanı baxıb, çəkib. Oğurluq etdiyi qapı pəncərə sexinin yaxınlığında avtoyuma məntəqəsində çalışan Samir Eyyubov istintaqa ifadəsində hadisəni törədərkən spirtli içkinin təsiri altında olduğunu bildirib. İçkili mağlama gəldi, beynə gəldi. Faktla bağlı Qazax rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam edir.